إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد وجاء الله buyurur ki فاعبده وتوكل عليه. Ona ibadet et ve ona tevekkül et. Yani Allah'a ibadet et, Allah'a tevekkül et. Hud suresi 123. ayet. Şeyh buyurur ki, Şeyh Süleyman Ar-Ruhi Hafizullah burada deyir, bəzi ilm əhli gözəl bir fayda gətirirlər. Deyirlər ki, həqiqətən tövhidin təhqiq olunması, gerçəkləşdirilməsi, tövhidin yerinə yetirilməsi qəlbin Allah'a bağlanması ilə olur. Yəni qəlbin Allaha bağlanması ilə tövhid gerçəkləşir. Yəni təvəkküldə də qəlbin Allaha bağlanması var. Yəni təvəkkül birbaşa tövhidə bağlıdır. Hətta deyir məsəl üçün insan səbəbləri ortaya qoysa belə, müəyyən bir səbəblərdən tutsa belə, yenə də qəlbini Allaha bağlamalıdır, Allaha təvəkkül etməlidir. Yəni məsəl üçün hər hansı bir tutaq ki, ruzi qazanmaq üçün ortaya səbəbləri qoyur, çalışır, işləyir və s. Amma yenə də nə etməlidir? Bununla yanaşı, tutduğu səbəblərlə yanaşı yenə də Allaha təvəkkülünü etməlidir. Ona görə də deyir, uca Allah ayədə buyurur ki, fa'buduhu və təvəkkəl aleyh. Ona ibadət et, ona təvəkkül et. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, uca Allah buyurur ki, aleyhi təvəkkəltu və ileyhi unib. Ona təvəkkül etdim, yəni Allaha təvəkkül etdim və ona yönəldim. Hud surəsi 88-ci ayə. Alimlər də bu ayənin haqqında buyururlar ki, kim deyir qəlbini Allaha bağlayarsa ona yönələr. Yəni qəlbini sən nəyə bağlasan ona yönələcəksən. Allaha bağlasan Allaha yönələcəksən, Allahdan başqasına bağlasan Allahdan başqasına yönələcəksən. Bunun yəni ki başqa yolu yoxdur. Yəni insan qəlbini nəyə bağlayırsa mütləq ona yönəlir. Ona görə də bax ayədə deyir, mən yalnız ona təvəkkül edirəm və yalnız ona üst tuturam, ona yönəldirəm. Yəni ki, birbaşa qəlbə bağlıdır. Birbaşa qəlbə bağlıdır. Yəni sən qəlbini nəyə bağlayırsansa, ona yönəlirsən. Əgər sən qəlbini Allaha bağlayarsansa, ona yönələcəksən. Və bütün xeyirlərin də deyir, əsası, bütün xeyirlərin, bax, istisnasız, qulun qəlbini Allaha bağlamasındadır. Bütün xeyirlərin əsası, qulun qəlbini Allaha, öz Rəbbinə bağlamasındadır. Və necə ki, uca Allah başqa bir ayədə buyurur ki, فَبْتَغُوا عِنْدَ اللَّهِ الرِّزْقَ وَعْبُدُوهُ وَشْكُرُوا لَهُ. Deyir ki, ruzini Allah qatından istəyin, ruzinizi Allahın qatında axtarın, Allahdan istəyin, ona ibadət edin və ona şükür edin. Ənkəbut surəsi 17-ci ayə. Şeyx buyurur ki, bir çox insanlar var ki, onlar ruzini Allahdan başqasından istəyirlər. Allahdan deyil, Allahdan başqasından istəyirlər. Məsələn deyir, salihlərdən, övliyə adlandırdıqları salihlərdən və bəzi insanlar hətta Peyğəmbər s.ə.v qəbrinin yanına gedib və Peyğəmbərdən ruzi istəyirlər. Və beləcə Allaha şərik qoşurlar, Allah qorusun. Yəni, ruzini Allahdan istəməlisən. Ruzi Allahın qatındadır. Məxluqları ruziləndirən Allahdır. Ona görə sən ruzini Allahdan istəməlisən. Allahın qatında axtarmalısan. Və şeyx buyurur ki, mən deyir, bəzi müsəlman ölkələrində deyir, səfərlərdə olanda çox təəccüblü şeylərlə deyir, qarşılaşmışam. Bəzi təəccüblü şeylərlə rastlaşmışam. Deyir ki, mən deyir, baxdım ki, məsəl üçün insanlar namaza hərisdilər. Namaza gəldilər. Məscid, hansı ki deyir, o məsciddə namaz qıldıq. Həmən məscid deyir, doldu. Namaz qılanlarla doldu. Məsciddə namazlarını qırdılar, amma onların bir çoxunun evində deyir, bütlər var. Var sanki onların bir çoxunun evində deyir, bütlər var idi və onların elə bir ki, o büt də ruziyə meyillənmiş, yəni belə deyək ki, bütlər. Yəni güya ki, bu bütün vasitəsilə ruzi gəlir, yəni ondan ruzi umurlar. Baxmayaraq ki, məscidlərə gedirlər, namazlarını qılırlar, Allah ibadət edirlər, amma ruzi məsələsinə gəldikdə, Allahdan başqasından ruzi istəyirlər. Və belə deyir, iddia edirlər ki, bu həmən o bütlər nədir? Ruzinin çoxalmasına səbəbdir. Baxmayaraq ki, onlar deyir, Lə iləhə illallah, Muhammed Rasulullah şəhadətini də gətirirlər. Yəni, şəhadət də gətirirlər, namaz da qılırlarsa. Amma bu məsələdə nədir? Allahdan başqasından ruzi istəyirlər. Və deyir, mənim burada, şeyx buyurur ki, Süleyman Ruhayli, burada bu məsələni qeyd eləməyimin məqsədi tövhidin vacibliyini izah etməkdir.
qeyd eləmək. Yəni tövhid mütləq vacibdir bütün məsələlərdə. Və həmin bu ruzi məsələsi də deyir, tövhiddə xəlal gətirən məsələlərdəndir. Yəni insanın Allahdan başqasından ruzi istəməsi, ruzini umması tövhidə xəlal gətirir. Baxmayaraq ki, Allahdan başqasına ibadət etmir, bax. Allahdan başqasına ibadət etmir. İbadət məsələsində xələli yoxdur. Problemi yoxdur. Yalnız Allaha ibadət edir. Ruzi məsələsinə gəldikdə Allahdan başqasına yönəlir. Və bu da nədir? Tövhidə xələl gətirir, zərər gətirir. Ona görə deyir mən, yəni ki, burada yəni bunu qeyd etməyimin məsələsi budur ki, yəni məhz ruzi məsələsində, ruzi tələb etmək məsələsində insanlar çox xətalara düşürlər. Yəni Allahdan başqasına bağlanırlar, Allahdan başqasının ruziləndirdiyini düşünürlər. Məsələn, olur tutaq ki, hər hansı bir işdə işləyir. Mən deyir, onun çörəyim ondan gəlir. Mənim çörəyim o verir də. Baxırsan ki, Allaha ibadət edir. Amma elə etiqad edir ki, çörəyi ondan gəlir. Yəni, birdən onun işindən çıxsa, çörəksiz qalar, ac qalar. Elə təsəvvürlə insanlar çoxdur. Yəni, baxırsan ki, digər tövhidin digər qisimlərində, məsələlərdə adamda problem yoxdur. Amma məhz ruzi məsələsinə gələndə çox nədir? Xələllər ortaya çıxır. Şeyx İslam İbn Teymiyyə rahimehullah buyurur ki, o vaxt ki, deyir, insan öz qəlbini məxluqlardan ayırır, qəlbinlə məxluqlara bağlanmır, istər bu hər hansı bir faydalanmaq olsun, və yaxud da ki, onlara görə əməl etmək olsun, nəsə bir əməl etmək. Yəni, insan bunu məxluqlardan bu məsələdə yəni, əlaqəni kəsir, yalnız Allah üçün əməl edir və onun himməsi, məqsədi ancaq Allah Teala olur, öz Rəbbi olur. Bu da deyir, Allaha hər bir istəyində, hər bir mətləbində, hər bir tələbində Allaha dua etməkdə davamlı olmaqla olur. Yəni, insan daim Allaha dua edir, daim Allahdan istəyir. Nə istəyir? Nəyin olmasını istəyirsə ancaq Allahdan istəyir. Ona yönəlir, ona dua edir. İstər bu deyir, məsəl üçün, kasıblığın aradan qalxması olsun və hər hansı bir ehtiyacının yerinə yetirilməsi olsun və hər hansı bir qorxusu olsun. Qorxur nədənsə, yenə də Allahdan istəyir. Allaha yönəlir və digər məsələlərdə. Və beləcə, bütün işlərdə Rəbbini yönəlir. Şeyx buyurur ki, Şeyx Süleyman Arxeyli Hafizəullah bu məsələ haqqında, yəni dua məsələsi haqqında gələcək bölümlərdə geniş yəni, danışılacaq. Sonra buyurur ki, Şeyx Süleyman deyir, burada buyurduğu Peyğəmbər s.ə.v-in İbn Abbas radiyallahu anhuməyə vəsiyyətinin özüdür. Peyğəmbər s.ə.v-in İbn Abbas radiyallahu anhuməyə gözəl bir nəsiyyət eləyir və Şeyx Süleyman deyir, onu qeyd eləyib burada. Və Peyğəmbər s.ə.v-in İbn Abbas radiyallahu anhuma nə deyir? Deyir, ya qulam, ey oğlan, deyir ki, inni uallimukə kəlimət. Mən sənə deyir, bəzi kəlimələr öyrədəcəm. İhfadilləhə yəhfaduq. Allahı qoru ki, deyir, Allah da səni qorusun. İhfadilləhə təcidhu tücəhək. Allahı deyir, qoru, sən onu deyir, öz qarşında tapacaqsan, görəcəksən. İzə səəltə fəsəlilləh. Nəsə bir şey istəyirsən, Allahdan istə. وَإِذَا اسْتَعِنْتَ فَاسْتَعِنْ بِاللَّهِ Əgər yardım istəyəcəksən, hər hansı bir şey yardım istəyirsən, Allahdan istə. وَعْلَمْ Bil ki, أَنَّ الْأُمَّةَ لَوْ اِجْتَمَعَتْ عَلَىٰ أَنْ يَنْفَعُوكَ بِشَيْءٍ لَمْ يَنْفَعُوكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَ اللَّهُ لَكَ Bil ki, deyir, əgər bütün ümmət toplansa ki, sənə hər hansı bir şeylə fayda versin, Allahın yazdığından başqa bir şeylə sənə fayda verə bilməz. Bütün ümmət toplansa, Allahın yazdığından artığını sənə edə bilməzlər. وَلَوْ اِجْتَمَعُ عَلَىٰ أَنْ يَضُرُّكَ بِشَيْءٍ لَمْ يَضُرُّكَ إِلَّا بِشَيْءٍ قَدْ كَتَبَهُ اللَّهُ عَلَيْكَ Və eləcə də hamısı toplansa, bütün ümmət toplansa ki, sənə hər hansı bir zərər dursunlar, Allahın sənin üçün yazdığından başqasını edə bilməzlər. Rufiatil aqlam və jaffatis suhuf. Qələmlər qaldırılmış, səhifələr qurulmuşdur. Və bu hədisdə İmam Tirmizi rahimehullah rivayet edib, hədis səhihdir. Bax, baxın deyir, Şeyx Süleyman Ar-Ruhayli Hafizullah deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm burada deyir ki, ey oğlan, mən sənə bəzi kəlmələr öyrədəcəm, yəni faydalı kəlmələr. Bu kəlmələr nədir? Faydalı kəlmələrdir. Allahı qoru ki, Allah da səni qorusun. İndi sual çıxır, mən Allahı necə qoruya bilərəm? Allah möhtacsızdır. Allahın qorunmağa ehtiyacı yoxdur. Burada bu sözün mənası nədir? Yəni ki, alimlər deyirlər ki, Allahı qorumaq onun dinini qorumaqla olur. Yəni, sən Allahı qoruya bilməzsən, Allahın buna ehtiyacı da yoxdur. Sən Allahın dininə riayət edirsən, Allahın əmrlərini riayət edirsən, qadağalandan çəkinirsən,
Allahı qoru ki, sən onu öz qarşında taparsan. Yəni, rahatlıq vaxtlarında, rahatlıq vaxtlarında Allaha ibadət et, onun əmrlərinə riayət et, qadağalarından çəkin ki, hətta çətinlikdə Allahın yardımını hiss eləyəsən. Rahat vaxtda ibadət et Rəbbinə, onun əmrlərinə riayət et, qadağalarından çəkin və çətinlikdə onun sənə yardım etdiyini görəcəksən. Əgər sən deyir, sənin sıxıntılı vaxtında Allahın sənə yardım etməyini, duavı qəbul etməyini, duava cavab verməyini istəyirsənsə, rahatlıqda duanı çoxal. Bəzi deyir, sələflər bu haqda bir çox əzəmətli yəni kəlimələr zikr eləyiblər, onu da inşallah dua bölümündə qeyd edəcəyik deyir. Və sonra deyir ki, İdə səəl təfəs əlillə. Bir şey istəsən, Allahdan istə. Burada deyir, bax, qasır var. Yəni, bir şey istəsən, deyir, Allahdan istə. Yalnız Allahdan istə. Yardım diləsən, yalnız Allahdan dilə. Nə üçün deyir? Niyə görə yalnız Allahdan istə? Niyə görə yalnız Allahdan yardım dilə? Ona görə deyir ki, bil ki, hər ümmət bütünlüklə bir kişi yox, bir dənə salih, bir dənə övliya yox və ya hətta ümmətə peyğəmbərlər də daxildir. Peyğəmbəri, salihi, övliyası, bütün ümmət toplansa, Allahın sənə yazdığından artığını sənə verə bilməzdir. Özdə fikir ver, burada deyir ki, əgər toplansalar ki, sənə bir xırda bir şey haqqında sənə fayda versinlər. Burada deyir, bunu Peyğəmbər salsan bir şey deməsi onun azlığına deyir dəvət edir. Yəni ki, hətta xırda bir şeydə sənə fayda vermək istəsələr, söhbət ondan getmir, əzəmətli işlər. Bütün ümmət toplansa ki, sənə zərrə qədər fayda versinlər. Allahın yazdığından başqasını sənə verə bilməzlər. Və eləcə də bütün hamısı toplansa ki, sənə zərər versinlər, Allahın yazdığından başqa sənə zərər verilməzlər. Deyir, əgər deyir, insan, mühüm məsələ buradadır ki, yəni insan bunu nədir, yəqinliklə qəbul etməli, yəqinliklə başa düşüb iman etməli. Hər deyir, insan buna yəqin bir şəkildə iman etsə ki, mənə Allahdan başqası zərər verə bilməz, Allahdan başqası fayda verilməz, onda deyir, Allahdan başqasına onun qəlbi bağlanarmı? Allahdan başqasına qəlbi bağlanar belə bir insanın. Və yaxud da insan etiqad edərsə ki, Allahdan başqası ona zərər verə bilməz. Belə olanda Allahdan başqasından qorxarmı? Əsla. Belə bir insan heç vaxt qəlbini Allahdan başqasına bağlamaz. Bir şey deyir, Şeyx Hüseyn burada işarə çəkir. O da kimdir bu məsələləri möhkəm bir şəkildə artıq öyrənərsə, yəqin olarsa, bundan sonrası zərər vurmaz. Yəni burada da Şeyx Süleyman deyir ki, burada işarə eləyir burada. Kimdir bunları deyir, yəqin bir şəkildə, yəni möhkəmlədərsə özündə. Bundan əvvəl qeyd elədikləri bütün Muaz radiyallahu anh hədisi var idi. Muaz radiyallahu anh hədisindən bu yana. Ki, hansı harda olsun Allahdan qorx. Pis əməldən sonra yaxşı əməl gətir ki, onu silsin apar. Sonra deyir ki, insanlarla gözəl əxlaqın danış, davran və ondan bu yana nə qədər şeylər izah elədi Şeyx İslam. Deyir ki, kim bunları deyir, yəqin bir şəkildə öyrənərsə, özünə tətbiq eləyərsə, artıq deyir, ona bundan o tərəfi, yəni ona aid deyil. Yəni qəlbini Allahdan başqasına bağlamaz o. Yəni bu qeyd olunanlar ona aid olmaz. Nə Allahdan başqasından ruzi diləməz, nə Allahdan başqasından yardım diləməz və s. Yəni o artıq nə edər? Qəlbini sırf Allaha xas edər, ona bağlanar. Çünki artıq o başa düşür ki, ona xeyri ancaq Allah verə bilər. Əmin amanlığı yalnız Allah verə bilər, xoşbəxtçiliyi ancaq Allah verə bilər və rahatlığı, gözəl həyatı ancaq Allah verə bilər. Ona görə də artıq bu cür insan bu məsələləri dərk edən, qəbul edən, öyrənən və həyatını tətbiq edən insan nə edir? Artıq Allahdan başqasına qəlbini bağlamır. Və beləcə onun yəni xoşbəxt olur. Necə ki Allah Azza və Cəllə ayələrin birində buyurur ki: "Əllədinin əmənu və ləm yəlbisu imanəhum bizulmin ulaikə lahumul əmn və hum muhtədun." O kəslər ki iman ediblər və sonra imanlarına zülm qatışdırmayıblar, əmin-amanlıq məhz onlar üçündür. Onlar üçün əmin-amanlıq var və doğru yola yönələnlər də məhz onlardır. Və baxın, əmin-amanlığı Allah Subhanahu Taala birbaşa nəyə bağladı? İman edib imanlarına zülm qatışdırmayanlara, yəni imanlarına şirk qatışdırmayanlara. Və həmçinin Allah Azza və Cəllə başqa bir ayədə buyurur ki: "Mən amilə salihən min dəkərin əv unsə və huvə mümin fələnuhiyyənəhu həyə." Mömin olaraq deyir, yaxşı iş görən kişi və qadınlara əlbəttə gözəl həyat bəxş edəcək. Bax, mömin olaraq
İstər kişi olsun, istər qadın olsun, yaxşı iş görənlərə, xeyir işlər görənlərə, salih işlər görənlərə gözəl həyat bəxş edəcək. Yəni ki, gözəl həyat, xoşbəxtlik, əminamanlıq, saadət, qəlb rahatlığı, bunlar nədir? Sırf Allaha ibadətə bağlıdır. Allaha iman edib, ona heç bir şey şərik qoşmadan, ona təvəkkül edib, ona ibadət etməyə bağlıdır. Ona görə də deyir, hədislərin birində varid olub ki, deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən kənət dünya həmməhu fərraqallahu aleyhi əmrah." Kimin deyir, məqsədi, himməsi, elə dərdi, dünya olarsa, Allah onun işlərini deyir, dağınıq edər. "Və cəalə fəqrəhu beynə aynəyh." Kasıblığı onun deyir, gözlərinin qarşısında edər. "Vələm yətihi minəd-dünya illə mə kətəballahu ləh." Dünyadan da ona ancaq Allahın yazdığı gələr. "Və mən kənət əl-əxirətu həmmə." Amma deyir, kimin deyir, dərdi ahirət olarsa, "Cəmə Allahu aleyhi əmrah." Allah onun bütün işlərini cəm edər, toplayar, yoluna qoyar. "Və cəalə ğinəhu fi qalbihi." Zənginliyi onun qəlbində edər. "Və ətəthu dünya və hiyə rağimə." İstəmədiyi halda dünya ona deyir gələr. Kimin dərdi ahirət olarsa, istəmədiyi halda dünya ona gələr və Allah zənginliyi onun deyir qəlbində edər. Və bu da İmam Tirmizinin rəvayət elədiyi səhih hədisdir, Şeyx Albani səhihləşdirib. Və Şeyx Süleyman Ar-Ruhi ilə Hafizullah buyurur ki, kimin deyir məqsədidir dünya olarsa, onun deyir qəlbi Allahdan başqasına bağlanır. Ancaq dünyanı istəyir və qəlbini Allahdan başqalarına bağlayır və beləcə Allah onun işlərini dağınıq edir. Qəlbini mutmain etmir, qəlbi rahat olmur. Əksinə, qəlbi dağınıq olur. Çünki qəlbi nədir? Fərqli, fərqli işlərə qarışıb. Allahın əmrlərinə, qadağalarına yox, dərdi axirət deyil. Çünki ancaq dünyadır və belə olanda nədir? Qəlbi dağınıq olur. Belə insan deyir, necə xoşbəxt ola bilər? Vallahi deyir, hətta deyir, onun bütün dünya deyir, onun olsa belə, o deyir, qəlbi rahat ola bilməz və xoşbəxtçiliyi tapa bilməz. Dünya onun əlinə verilsə belə bu cür insanın, hansı ki o dərdi dünyadır, ən azından ölümdən qorxacaq, başlayacaq, onları əldən itirməkdən qorxacaq. Yəni, rahatlıq tapmayacaq. Və bu cür insanın cəzası nədir? Kasıblıq onun deyir, gözünün qarşısında olur. Kimin dərdi dünya olarsa, kasıblıq onun gözünün qarşısında olur. Alimlər deyirlər ki, zənginliyi ona əzab verər. Bax, bu cür insanın zənginliyi onun üçün nə olar? Bir əzab olar. Və o daim kasıblıqdan qorxar. Baxmayaraq ki, hal-hazırda zəngindir, o nəyir? Daim kasıblıq qorxusu ilə yaşayır. Ancaq kasıblığı görür. Özünü, hətta zəngin olsa belə özünü kasıb görür. Baxmayaraq ki, xəzinələr deyir, doludur. Banklarda hesablar, mülklər və s. Amma yenə də nədir? Kasıblıq gözünün qarşısındadır, kasıblıqdan qorxur. Daim yığın-yığın mal toplamaqla məşğuldur. Çalışır ki, elə hey mal toplasın, çoxlu mal toplasın. Amma deyir, bu ona deyir, fayda vermir. Çünki o deyir, buna görə qorxur. O deyir, kasıblığı gözünün qarşısında görür. Özünü daim kasıb görür və ya kasıb olmaqdan qorxur. Baxmayaraq ki, özünü sağa-sola çırpır, gecə-gündüz dünyanın dalınca qaçır və buna deyir, dünyadan ancaq Allahın yazdığı dil gəlir. Yenə də ona ancaq Allahın yazdığı gəlir. Nə bir şey artır, nə də bir şey azalır. Çünki deyir, ruzi əcəl kimidir. Yazılıb, ruzi artıq yazılıb. Ananın bətnində olaraq yəni insana ruzi əcəli yazılır. Ruzi əcəl kimi deyir. Anasının bətnində onda artıq yazılıb. Nə artar, nə də deyir, azalar. Alimlər deyir, bir dənə kişinin deyir, misalını çəkirlər. Deyir, bir kişi gəlir su quyusunun yanına, su içmək istəyir. Su quyusunun yanına gələndə sürüşür, yuvarlanır, quyuya düşür. Yıxılır quyuya. Və başqa insanlar gəlir, onun quyudan gələn iniltisini eşidirlər. Görürlər, quyuda kimsə var və inildiyir. Onu çıxardırlar, deyir, quyudan. Və çıxardandan sonra ona biraz süd gətirirlər. Süd gətirirlər və o südü içir. Südü içir, özünə gəlir və həmən insanlardan biri deyir ki, nətər oldu ki, bəs sən bu quyuya düşdün də, yəni necə oldu yıxıldın?
Deyir, həmən adam deyir, qayıdır təzdən o yıxıldığı yerə. Deyir, bax, burada durdum. Elə başlayırdı ki, izah eləsin necə yıxıldı. Təzədən deyir, ora yıxılır həmən yerə. Həmən quyuya yenə də yıxılır. Artıq bu dəfə ölür. Yıxılır, ölür. Bir dəfə ölməmişdi. İkinci dəfə necə yıxıldığını izah eləmək istəyir. Artıq bu dəfə də yenə eyni birinci dəfə kimi yıxılır. Bu dəfə ölür. Deyir ki, onun deyir, həmən o qövm ki gəldi ona süd verdi ha. O biraz südü içdi o. Bax, ruzisindən deyir, o qalmışdı. Əcəl gəlməmişdən qabaq, onun o ruzisindən o süd qalmışdı. O deyir, o südü içmək üçün oradan çıxdı. Yəni, o qədər qalmışdı. Onun ruzisindən o miqdarda qalmışdı. Südünü içəndən sonra, o ruzisini də qəbul elindən sonra, elə birinci dəfə kimi, birinci dəfə nətər yıxılmışdısa, o cür yıxılır, deyir, ölür. Ona görə deyir, mümkün deyil ki, kiminsə ruzisi naqis olur. Və yaxud da kimsə onu artıra da bilməz. İnsan ruzisini artıra da bilməz. Nə qədər bacarıqlı olsa belə, nə qədər mahir olsa belə, bacarıqlı olsa belə deyir, ruzisini arta bilməz. Amma deyir, biz nə ilə mükəlləfik? Şəri'i səbəblərdən tutmaqla. Biz çalışırıq, səbəblərdən tutmalıyıq və sonra nə edirik? Allaha təvəkkül edirik. Həmin o səbəblərə bağlanmırıq. Səbəblərdən tutunuruq. Bax, səbəblərdən tutunmaq, səbəblərə bağlanmaq ayrı-ayrı şeylərdir. Səbəblərdən tutunuruq, yəni səbəblərdən tuturuq, o vasitələrdən istifadə edirik, amma o səbəblərə bağlanmırıq. Bunlar ayrı-ayrı şeylərdir. Bağlanmağımız haradır? Qəlbimizi hara bağlayırıq? Allaha. Amma əlimiz hardan tutur səbəblərdən? İşləmək və s. və s. düzdür. Səbəblərdən tutursan, amma qəlbin bağlanmır ona. Qəlbin Allaha bağlanır. Bax, bu şəri'i səbəblərdən tutmaq bu cür olur. Və sonra deyir ki, kimin dərdi deyir axirət olarsa, yəni kim qəlbini Allaha bağlayarsa, Allah onun işlərini cəm edər və onun qəlbi deyir, mutmain olar, rahat olar, sağa, sola çırpınmaz, ruzi dalınca, yəni ruzidən ötürü özünü daha daşa çırpmaz. Ona görə deyir, bəzi salihlər deyirlər ki, ola bilər ki, deyir, zəngin heç gecə yuxusu yata bilməsin. Amma deyir, kasıb heç yatağına çatmadan yatsın. O bizdə misal var, deyir, başı yastığa çatmadan yatdı. Başını yastığa qoyur, heç başı yastığa tamam yerləşmədən artıq yatır insan. Bunun qəlbi rahatdır, qardaş, qəlb rahatdır. Yatır. Kasıb olsa belə yatır rahat. Amma elə zənginlər var ki, gecə səhərə kimi sağa, sola, sağa, sola. O malım nətər oldu, bu mülküm nətər oldu, o filan nətər oldu filan, yata bilmir səhərə kimi. Rubbə qaniyin lə yasıtı əyyənəm. Ola, elə zənginlər var ki, yata bilmir. Və rubbə fəqirin yənəmi qablə ən yaxşiləl firaş. Deyir, amma elə kasıblar var ki, deyir, elə kasıblar var ki, bir yatağa çatmamışdan yatır. Allah-u Akbar. O qədər o zəngin insana var ki, bax, o rahatlığı istəyir. O rahatlığı istəyir, amma əldə eləyə bilmir. Malla, mülklə, çünki əldə olunan bir şey deyil, qəlbə bağlıdır. Məsələdir nədir? Məsələ qəlb məsələsi. Əgər insan qəlbini Rəbbinə bağlayarsa, zəngin olsa da, kasıb olsa da fərqi yoxdur. Rahat olasıdır. Rahat olasıdır bilə, yəni qəlbini çünki Rəbbinə bağlayıb, o mallara bağlamayıb. Amma insan qəlbini o dünya mallarına bağlasa, kasıb olsa da narahat olasıdır, zəngin olsa da narahat olasıdır. Zəngin olsa o malı itirməkdən və s. səbəblərdən qorxacaq, kasıb olsa da elə gecə gündüz düşünəcək, mən necə eləyim, mən də zəngin, necə eləyim, filan mal əldə edəyim, necə eləyim, filan şey alım, necə eləyim, anca dərdi olar. Ona görə də əgər insan qəlbini Rəbbinə bağlayarsa, artıq ondan o tərəfi rahatdır, fərq etməz. O kasıbdır, zəngindir, qəlbi rahat olacaq. Ona görə deyir ki, artıq zənginlikdir onun qəlbində edilər. Allah zənginliyi onun qəlbinə qoyar. Deyir, nə qədər ona ruzi verilsə də, o deyir, Allaha həmd eləyər. Ruzi ona verildikcə, məsələn, həmd eləyər ki, əlhəmdülillə, Allah mənə xeyir verib. Ona deyir, nəsə bir, onu kifayət edəcək qədər ona bir mal gələrsə, Allah onu ruziləndirərsə, deyər ki, mən deyir, Allaha həmd olsun, mən heç kimə möhtac deyiləm. Rəbbinə həmd eləyər ki, Allah onu ruziləndirib və o heç kimə möhtac deyil. Əgər deyir, daha da artıq gəlsə, Allah ona ehtiyacından da artıq ruziləndirsə, yenə deyir, həmd eləyər və özünü zəngin hesab eləyər. Özünü zəngin hesab eləyər, qəlbi rahat var yenə də, yəni Rəbbinə yenə də həmd eləyər. Və deyir, bu cür insana özü istəmədiyi halda deyir, dünyadır ona gələr. O məhrum edilməz deyir. Çünki deyir, Allahın yazdığı ona onsuz da gələcək. Özündən başqa ibadətə layiq məbud olmayan Allah
insanın deyir asiliyə görə ruzisini artırmaz. Və yaxud da itayətə görə ruzisini artırmaz. Yəni kimsə Allah'a asilik etdi deyə Allah onu ruzidən məhrum etdi. Baxırsan ki, hətta kafir olsa belə, Allah'a asilik etsə belə Allah onu ruziləndirir. Allah onu ruziləndirir. Ona görə də bu ruzi məsələsi nədir? Sırf Allah'ın əlindədir və Allah istədiyini istədiyi qədər ruziləndirir. Ona görə də deyir, məsəl üçün o insanlar ki var, əzan verilir deyir, o isə deyir, öz yerində qalır, satışına davam eləyir. Bu əməli ilə deyir, Allah onun deyir, ruzisini artırmayacaq. O elə düşünür ki, mağazasını, dükkanını və yerini açıq saxlasa, daha çox müddət uzun müddət açıq saxlasa, onun ruzisi artacaq, elə düşünür. Amma bu belə deyil. Amma deyir, məsəl üçün, əksi, bir şəxs görər ki, məsəl üçün əzan verilir, o deyir, məkanını bağlayır və gedir namaza, nidaya cavab verir. Bu deyir, onun ruhsini azaltmayacaq. Baxmayaraq ki, məhəllələri bağlayıb, dükkanını bağlayıb, bu onun ruhsini azaltmayacaq. Yenə də Allah onu ruhsiləndirəcək. Əksinə deyir, onun ruhsinə deyir, bərəkət gələcək. Yəni, ona görə deyir, biz bu məsələni yaxşıdır ki, bizə vacibdir ki, bu məsələni dərk eləyək və bunu yayaq. Və bunu yayaq ki, itayət, ibadət məsələləri ki var, itayəti artırmaq, ibadəti artırmaq, tövhidi gözəlləşdirmək bütün xeyirlərin başıdır. Xoşbəxtliyin əsasıdır. Qəlb rahatlığının, geniş ruzinin, bərəkətli ruzinin əsasıdır. Nə? Tövhidin gücləndirilməsi. Əgər insan tövhidini gücləndirərsə, itayətini artırarsa, Rəbbinə bağlanarsa, o xoşbəxt olacaq. Qəlb rahatlığı içərisində olacaq və ruzisində bərəkət olacaq. Amma insan nə qədər ki tövhidindən xələl eləyərsə, tövhidində zəifçilik göstərərsə, bu da bütün şərlərin əsası başıdır. Bütün şərlər bundan qaynaqlanır. İnsan tövhidini zəiflətdikcə, tövhiddə xələllər etdikcə nə edir? Bütün şərlər buradan qaynayıb çıxır. Və uca Allahdan dilərim ki, bizləri eşidib faydalanadın etsin. İnşallah bununla kifayətlənək. Allah subhanahu taala bizləri qəlbini yalnız ona bağlamağı bizlərə yəni müvəffəq etsin. Amin. Ona təvəkkül edək, yalnız ondan yardım diləyək, yalnız ona ibadət edək. Çünki həqiqətən də ruziləndirən Allahdır. Həqiqətən bizə yardım edən Allahdır. Bizim çağırışlarımıza, dualarımıza cavab verən yalnız Allahdır. Belə elə olanda biz nəyə görə də Allahdan başqasına bağlanaq, nəyə görə də Allahdan başqasından yardım diləyək ki? Uca Allahdan dilərəm ki, bizləri tövhidini kamilləşdirsin, imanımızı kamilləşdirsin. Və subhanəkə Allahumma bihamdik və əşhədu an la ilaha illa ənt, əstəğfiruka və tubu ilayk.